Aşıq Molla Cuma Azərbaycan aşıq ədəbiyyatının ən nəhəng simaları ilə müqayisə oluna biləcək səviyyədə olan aşıqdır. Məsələn, Aşıq Ələsgər kimi müqtədir aşığıyla bir sırada dura bilən aşıqdır. Azərbaycan aşıq ədəbiyyatında elə bir janr, elə bir şəkil yoxdur ki, orada Molla Cuma yazmamış olsun. Nəinki aşıq ədəbiyyatında, hətta ümumiyyətlə ədəbiyyatımızda, yəni yazılı ədəbiyyatımızda da olan janrların əksəriyyətində Molla Cuma şeirlər yazıb. Bu vaxtda mən Molla Cuma haqqında yazılan bir neçə məqalələr oxumuşam və bu məsələyə ötəri də olsa toxunurlar. Ancaq mən bir məsələni demək istəyirəm ki, Molla Cumaya yalnız aşıq kimi baxmaq olmaz. O, aşıq ədəbiyyatı ilə yazılı ədəbiyyatın arasında duran, yəni ona tam aşıq yox, aşıq şair demək lazımdır. Çünki aşıqlarla şairlərin müəyyən fərqləri var. Həm üslubda, həm deyiliş tərzində. Amma Molla Cumada divan ədəbiyyatını da təsirini mən hiss eləyirəm. İsmi Pünhan sitəminə mən kimi dözən olumu? Oldumu yox, olumu? Bu maraqlıdır, dilçilik baxımından da bu maraqlıdır. Olumu, yəni bu Şəki zonasında, Şəki ilə Qaxın arasında olan kətlərdə mən bunu hiss eləmişəm, bu var, bunu bilirəm. Mən kimi dözən olumu? Gecə gündüz qan ağlayıb göz yaşın süzən olumu? Eşq ateşim vurdu sərə, başım çallam yerdən yerə, aşıqlərdə mənim cürə sərgardan gəzən olumu? Məsələ cürə, mənim cürə, bu aşıq ədəbiyyatda mən buna rast gəlməmişim. Bu cürə daha çox klassik ədəbiyyata yaxın sözdür. Eşq ilədir əsli kökü, düz deyirəm etmə şəkki, qaynamaqda cuma təki, heç qaynar qazan olumu? Məsələ qaynar qazan, bu gözlənilməzlikdir. Gəzən, süzən, dözənlə qafiyə başqa şey olmalıydı. Amma qazanı bura gətirməkdə bu gözlənilməzlik var. Və bir də özünün qaynamasını, içinin həyəcanını qaynar qazana bənzətməsi də çox orijinaldır, çox maraqlıdır. Necə haqdan qorxmayıb bu dünyada azar insan. Nəmrud kimi öz-özünə dərin quyu qazar insan. Namaz, niyaz, orucunu ziynət edib pozar insan. Nəfslərinə olub tabi, fitnə fəsad düzər insan. Nahaq yerdə bir-birini yıxıb köndü nəzər insan. Hara daxil olmaq istər bu canından bezar insan. Ustadından ürfan elminin sirrlərini öyrəndikcə bəsirət gözü açılır, dünyanın gözəlliklərini aydın görür. Qanaram, ustaddan almışam dərsi, oxumuşam ərəb, türki ilə farsi, fikrim seyr eləyir, ərş ilə kürsi, dərin kitabların mənası yanmən. Müəlliminin qızı Cümənin istedadını, bacarığını duyub, ona bir könüldən min könülə vurulur, aşıq olur. Adını həmişə gizli saxladığı üçün sevgilisinə yeni bir ad qoyur. İsmi Pünhan. İsmi Pünhan adı gizli olan deməkdir. İstəklisinin adını gizləsə də Cümə sirrini qoruya bilmir. Şeyx Əhməd qızın da razılığını görüb, Cümə ilə üzbəyüz açıq söhbət eləyir. Bir qız, bir oğlanındır. Sən ağıllı adamsan. Bu mahalda səndən istedadlısı yoxdur. Su ki girdi qaba, oldu içməli. Biz elm adamıyıq, ürfan əhliyik. Əldə saz, qapı-qapı dolanmaq
bize yaraşmaz. Ya saz ya da ki ismi Pünhan. Dəxti qara molla cümə, çək sinəmə saz, Allah. Qələm alıb bir dərdini min dəftərə yaz, Allah. Həkim gəlib disə sənə, vetsiz yerə az ağla. Bu dünyada qəm çəkəsən dali əlif dalinə.